Naxçıvan Beynəlxalq Hava Limanında Türkiyə Respublikasının Milli Müdafiə Naziri Hulusi Akar, Naxçıvan Muxtar Respublikasının Baş Naziri Əlövsət Baxşıyev və digər rəsmi şəxslər qarşılayıb. Rəsmi qarşılama mərasimindən sonra qonaq Ulu Öndər Heydər Əliyevin Naxçıvan şəhərinin baş meydanında əzəmətlə ucalan abidəsinin önünə çələng qoyub Heydər Əliyev muzeyini ziyarət edib. Türkiyə Respublikasının Milli Müdafiə Naziri Hulusi Akar'a muzey barədə ətraflı məlumat verilib. Qeyd olunub ki, muzeydəki eksponatlar görkəmli dövlət xadiminin ictimai-siyasi fəaliyyətini, keçdiyi şərəfli həyat yolunu özündə əks etdirən kitab, qəzet və jurnallardan, 1990-1993-cü illərdə Naxçıvan Muxtar Respublikası Ali Məclisinin deputatı və Ali Məclisin sədri kimi işləyib hazırladığı, qəbul etdiyi tarixi qərar və sərəncamlardan, imzalanmış protokol və müqavilələrdən, məktub və teleqramlardan istifadə etdiyi xatirə əşyalarından, Ulu Öndərin şərəfinə toxunmuş xalçalardan, çəkilmiş portretlərdən, tarixi fotolardan və sənədli filmlərdən ibarətdir. Muzeydə zəngin fond materialları, orijinal sənədlər və eksponatlarla dahi rəhbərin mənalı həyatı, xalqımızın rifahı, xoş gələcəyi naminə siyasi fəaliyyətinin ayrı-ayrı dövrləri, mərhələləri işıqlandırılıb. Qonaq muzeydə Ulu Öndər Heydər Əliyev əsr olunan kitablara və Türkiyə Respublikası ilə 90-cı illərdə bağlanılan müqavilələrə maraqla baxıb. Muzeyin xatirə kitabına ürək sözlərini yazan qonağa hədiyyə təqdim edilib. Qonaq daha sonra Türkiyə Cumhuriyyətinin qurucusu Mustafa Kemal Atatürkün Naxçıvan şəhərindəki büstünü də ziyarət edib. Hulusi Akar Naxçıvan şəhərindəki şəhidlər xiyabanını, Türk şəhidlər abidəsini və ana fəryadı xatirə heykəlini də ziyarət edib. Qonaq burada da xatirə kitabına ürək sözlərini yazıb. Daha sonra qonaq Əlaiddə Eminqoşun ordunun mərkəzi qərargahında olub. Rəsmi qarşılama mərasimindən sonra qonaq xatirə kitabına ürək sözlərini yazıb qərargahın muzeyi ilə tanış olub. Tanışlıq zamanı Hulusi Akara xatirə hədiyyələri də təqdim olunub. Qonaq daha sonra Əlaiddə Eminqoşun ordunun təlim tədris mərkəzi ilə tanış olub, en sayılı hərbi hissənin yeməkxanasına baxıb. Heydər Əliyev adına hərbi liseyi ziyarət edən Türkiyə Respublikasının Milli Müdafiə Naziri Hulusi Akar burada da yaradılan müasir şəraitlə tanış olaraq liseyin muzeyində xatirə kitabına ürək sözlərini yazıb. Qeyd edək ki, Türkiyə Respublikasının Milli Müdafiə Naziri Hulusi Akarın Naxçıvan Muxtar Respublikasına rəsmi səfəri davam edir. Vüsal Muradov, Ramin Salazadə xəbərlər.